Azerbaycan'da 2 polis emektaşı koronavirüsten ölüp. Reportun məlumatına göre Bakı şehrinde hastanede müalicə olunan həmin şəxslərdən biri iyulun 1-də, digəri isə iyulun 4-də vəfat edib. Həmin şəxslər polis polkovnik leytenantı və polis mayoru rütbəsində olub. Məlumata göre polis polkovnik leytenantının ölümündən bir gün əvvəl anası da vəfat edib. Daxili İşlər Nazirliyinin mətbuat xidməti reporta faktı təsdiqləyib. Allah rəhmət eləsin.